Heç kimə sirr deyil ki, son illər paytaxt Bakıda və ətraf ərazilərdə aparılan 20 yaşlı quruculuq işləri nəticəsində şəhərimiz gözəlləşib. Yenidən qurma və abadlıq işlərinin yüksək səviyyədə aparıldığı ərazilərdən biri də Bakının Sabunçu rayonudur. Lakin təəssüflə qeyd etmək lazımdır ki, ətraf qəsəbələrin heç də hamısında vəziyyət yaxşı deyil. Belə qəsəbələrdən biri də Zabrat qəsəbəsidir. Qəsəbə sakinləri artıq uzun müddətdir ki, dairəvi yolun ləğv edilməsindən giləylənirlər. Onların bu giləyinə məhəl qoyan tapılmır ki, tapılmır. Məsələ burasındadır ki, məndən sağda gördüyünüz, bax, Kürdəxanı, Savalan, Nardaran, Məştağadan üzü şəhərə doğru hərəkət edən avtomobillər, əvvəllər gördüyünüz, bax, burada dairə var idi, xayal, xayiş eləyirəm ki, çəkəsən bütün detalları ilə. Bax, burada dairə var idi və əvvəllər sürücülər buradan çox rahatlıqla dönürdülər. Amma hal-hazırda gördüyünüz kimi dairə ləğv olunduğunlar, onlar üzü Zabrata doğru gəlmək üçün həm saatlarla tıxacda qalırlar, həm də yanacaq sərfiyyatı baxımından bu sürücülərə sərf etmir. Sakinlər deyir ki, yol bağlandığından vaxtında nə mənzil başına çata bilirlər, nə də yola yanacaq çatdıra bilmirlər. Girir oradan sifətəv oradan, gedirik köhnə 15-in qabağından, dönüb gəlirik, plus orada qalırıq profqada. Oradan Ayxan qabağından gəlib buradan evə gəlmək üçün bir saat, saat yarım vaxt gedir. Həm yanacaq gedir, həm vaxt sərfiyyat gedir. Buradan bir dənə kuru dönmə qoysalar yaxşı olardı. Qəsəbənin problemləri bununla da bitmir. Belə ki, ərazidə normadan böyük dairə salınıb. Bu da yolun daralmasına səbəb olub. Buna görə də sakinlərin elə bir günü yoxdur ki, qəzasız, bəlasız ötüşsün. Elə kadrlardan da gördüyünüz kimi, əksər hallarda burada avtomobillər uzun məsafə qət etməmək üçün məcburiyyətdən arxa-arxaya hərəkət edirlər. Həmişə buradan dönmək üçün 7-8 metr, 7-8 metr yol gedirik. Dönür, hər gün zülüm çəkir. Profqada orada içəri gərək dönəsən, sonra təzdən svetofordan çıxıb, qayıdıb gəlib evimizə getmək üçün hər gün əziyyət çəkirik. Sakinlər sadalanan problemlərlə bağlı aidiyyəti qurumlara müraciət etdiklərini desələr də, heç bir nəticə olmayıb. Sakinlərin problemini dinlədikdən sonra Sabunçu rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Zənglərimizə cavab verən olmadı, sorğumuzu da göndərdik. Çox təəssüf ki, mövcud problemin həlli ilə bağlı şifahi də olsa cavab ala bilmədi. Daha sonra Bakı Nəqliyyat Agentliyi ilə əlaqə saxladıq. Qurumun mətbuat katibi May Sağayev bildirdi ki, qeyd edilən ünvanda yol hərəkətinin təşkilində olunan dəyişiklik Bakı Nəqliyyat Agentliyi tərəfindən həyata keçirilmədiyindən həlli də təmsil etdiyi qurumun səlahiyyətləri xaricindədir. Və bütün bunlardan sonra Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxladıq. Mətbuat katibi Anar Nəcəfli sözgedən problemin təmsil etdiyi quruma aidiyyatı olmadığını bildirdi. Məlumat üçün bildirim ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən sözgedən ərazidə hər hansı bir dairə ləğv olunmayıb və hərəkətin təşkili və təhlükəsindən bağlı hər hansı bir addım atılmayıb. Bax, burada necə deyərlər, kərəmi ağlamaq tutur. Necə ola bilər ki, bu boyda ölkədə özü də bir hissəsi magistral yola birləşən yolda dairə ləğv edilir. Amma sözgedən qurumların bundan xəbəri olmur. Sizcə də gülməli səslənmirmi? Sən etmədin, mən etmədim. Bəs kim etdi? Niyə qurumlar məsələni bir-birlərinin üzərinə atmaqla yaxalarını kənara çəkirlər? Niyə bu gün vətəndaşın üzləşdiyi problemi həll etməkdən boyun qaçırırlar? Çətindirmi yolu əvvəlki vəziyyətinə qaytarmaq? Bəli, bütün bu suallarımıza cavab ala bilmədik. Təkcə onu bildik ki, hələ vətəndaşlar bu yolda çox zülüm çəkməli olacaqlar. Aytən Sakit qızı Xəyal İskəndərov, APA TV.